Salam əziz izləyicilər. Keçən həftə kursumuzda keçirilən sınağın video izahını təqdim edirəm sizə. Başlayaq ilk sualdan. Aşkar operatorlara aid test nümunəsidir. Bizdən cavabı verilibdir, dəyişəni tapmağı tələb eləyir. Anı qiymətini necə müəyyənləşdirəcəyik? Deməli, bu tip aşkar operatorlarda A rombun əvəzinə qarşısında dayanan düsturu gətirib əvəz edəcək. Əvəz etmə metodundan istifadə edəcək bir sözün. Kvadrat olduğu kimi qalır, mötərizənin içərisinə 2A plus 5-i yerləşdiririk. Bərabərdir 47 olduğu kimi köçürürük. Deməli, biz işarənin birindən azad olduq, rombdan azad olduq. Qaldı bizdə kvadrat. İndi kvadratın qarşısına gəlirəm. Görürəm ki, kvadratın funksiyası sağında dayanan ifadəni 3-ə vurub 4 çıxmaqdır. Buradan başa düşürəm ki, eynən burada yazdığım ifadədə də kvadratın sağında hansı ifadə dayanırsa dayansın, onu 3-ə vurub 4 çıxmalıyım. Beləliklə, kvadratdan azad olmuş olacağım. O zaman yazıram, 3 vurulsun, 2a plus 5, çıxılsın 4, bərabərdir 47. Buradan da alırıq ki, 6a üstə gəlsin 15, çıxılsın 4, bərabərdir 47-yə. 6a üstə gəlsin 15, bərabərdir 51-ə. 6A bərabərdə 36-ya, A bərabərdə 6-ya. Aldıq ki, cavabımız D bəndidir. 72-ci suala baxaq. 72-ci sualda isə, deməli, qeyri-aşkar operatorlara aid olan test nümunəsidir. Burada isə bizdə həm üç bucağın, həm də dairənin funksiyalarını tapmaq tələb olunur. Üç bucağın funksiyası, sağında dayanan 3 ədəddən ikisini bir qruplaşdırıb, birini isə tək götürməkdir. 64-dən üç bucağın funksiyası. Məsələn, buna bir A, buna B, buna C desəm, A, B çıxılsın C deməkdir. Başa düşürük ki, 64 çıxılsın 8, bərabər də 56-dır. Bu oldu bizdə üç bucağın funksiyası. Dairənin funksiyası isə kvadratları cəmidir. Yəni, 64-dən 52-ni belə alıb ki, 6-nın kvadratı üstə gəlsin 4-ün kvadratı, bərabərdir 52. O zaman aşağıdakı ifadəni tapanda olacaq 1-ci 3 bucağı tətbiq eləməliyik. 48 çıxılsın 5, elədi 43, daha sonra 43-ün kvadratları cəmi, 4-ün kvadratı üstə gəlsin 3-ün kvadratı bizə verir 25. Cavab D bəndi. 73-cü suala gəlin baxaq. Faizə aid bir məsələdir, test nümunəsidir. Bizə deyir ki, 30% gəlirlə satılan bir mala satış qiymətindən 20% endirim olunarsa, axırda gəlir zərər faizi neçə olar? Deməli, baxın, bu tip test tapşırıqlarında necə eləməlisiniz? Ümumiyyətlə, faiz məsələlərində mən məsləhət görürəm ki, bizə əgər qiymət məlum deyilsə, onu 100 qəbul edeyim, hesablama aparmalıyıq. Yəni, qiymət məlum olmayan zaman faizimizi 100% götürəcək. Yəni, maya dəyərini 100% qəbul edəcəm, yazıram. Maya dəyəri 100%-dir. İndi bu, əgər bizə 30% gəlirlə satılıbsa, olub 130. Daha sonra deyir ki, 130 faizə satılan bir mal, 20, maldan 20% indirim olundu. Yəni, 130-un 20%-ni tapıb ondan çıxmalıyam, indirim olunduğuna görə. Bu da elədi 26. 130-dan çıxıram 26-nı, bizə verdi nəticə olaraq 104. Deməli, baxın, maya dəyərimiz 100 idi, indi olub 104. Yəni, satış olub 104-lə. Gəlir zərər faizini hesabla deyəndə 100 idi, olub 104, 4% gəlir əldə olunub. Cavab C bəndi. Növbəti sualımız, deməli, 74-cü sual. 74-cü sual aiddir Futoshiki, məntiq oyunlarının, Yapon oyunlarının bir növü. Deməli, Futoshiki-də qaydamız nə idi? Sətir sütun üzrə təkrarlanma olmamalıdır və böyük-kiçik işarələrinə riayət olmalıydı. Deməli, nə etməliyik? Bu tip Futoshikilərdə birinci biz, ən kiçik və ən böyük qiymətləri müəyyənləşdirəcək. Yəni, 1 və 4-ləri yerləşdirməliyik ilk öncə. Və demişdim ki, sizə qatar forma yaranıbsa, yəni ardıcıllıqla işarələr düzülübsə, birinci onu müəyyənləşdirin. Məsələn, üçüncü sətrə bir dənə diqqətlə baxsanız, görərsiniz ki, 3 dənə ardıcıl böyükdür işarəsi var. Ona görə mən də bura ardıcıl olaraq ədədləri düzürəm. 4, 3, 2, 1. Ardıcıl olaraq ədədləri yerləşdirəndən sonra, indi keçirəm bayaq dediyim məsələyə, birləri və dördləri yerləşdirməyə. Məsələn, baxın, birinci sətrin
Bütün xanalara böyük baxan yeri B olan hissədir. Yəni baxın B bütün xanalara, ətrafında olan bütün xanalara böyükdür kimi baxır. Ona görə bir dənə bu hissədir. Ona görə B-yə 4 deyirəm. Birinci sətrin bütün xanalara kiçik baxan hissəsi bura və bura olduğuna görə biri hələ ki müəyyənləşdirə bilməyəcəm. Müəyyənləşdirə bilirəm. Baxın sonuncu sütunda bir olduğuna görə bura bir yaza bilmərəm artıq. Onda bu hissə bizdə olur bir. Yerdə qaldı 3-dən 2. 3-dən 2-ni də hələ ki təyin edə bilmirəm. Buradır yoxsa bura. Keçirəm ikinci sətrə. İkinci sətirdə də xananın ən böyük və ən kiçik qiymətlərini müəyyənləşdirək. Baxın, hamdan böyük baxdığı hissə, hamdan böyük baxdığı hissə bu ikinci sətirdə sonuncu hissə olduğuna görə bura 4 qeyd edirəm. Bura bir yazmışam deyə artıq bura bir yaza bilmərəm. Həm də bir nədənsə böyük ola bilməz. Hamdan kiçik baxdığı hissə bu hissə olduğuna görə bura bir yazdı. Qaldı bizdə 3-dən 2. 3-dən 2-ni artıq rahatlıqla yerləşdirə bilərəm ardıcıl olduğuna görə. İndi mən əgər bura 3 yazmışamsa, bura olur 2, sonuncu hissə isə olur 3. Ən axıra qaldı bizdə 2, burada qaldı 3, 4, burada isə qaldı 1. Bir dənə yoxlama edək. Hər biri doğrudursa, gəlin cavablarımızı müəyyənləşdirək. A üstə gəl B-ni soruşur bizdən. A 1 oldu, B isə oldu 4. Cəmi elədi 5 cavab, yerlənidir. Bu da bizdə 74-cü sual. 74-cü sual aid idi məntiq oyunlarına. İndi isə keçək sizlə digər sualımıza. 75-ci sual. Anaqramı həll edin və fərqli olan variantı seçin. Deməli, baxıram A bəndində bizə verib heyva. Heyva. H-E-Y-V-A. B bəndində naringi olmalıdır çox güman ki. Gəlin baxaq. Naringi. Naringi. C variantında çiyələk. D bəndində əncir. Y variantında futbol. Deməli, fərqli olan nə oldu? Y bəndi. Hamısı futbol digərlərindən fərqlənir. 76-cı sual tərəzilər. Unutmayın ki, imtahanda mütləq bir sualınız tərəziyə aid olacaq. Yəni, hər daim düşən test nümunələrindəndir tərəzi. Tərəzilərdə bizdən baxaq, soruşur A, B-ni. İki dənə A-nın əvəzinə götürəcəm cavab hissədə B-ləri yerləşdirəcəm. A-ları silirəm, əvəzinə iki dənə, üç dənə B yazıram. İkinci sətirdən görürəm ki, 2B 4S-yə bərabərdirsə, onda 1B bərabərdir 2S-yə. 1B-ni də buradan silirəm. Baxın, buradakı 1B-ni silib, əvəzində 2S yazıram. Cavabımız oldu 3B, 2S. Cavab D bəndi. Keçək növbəti sualımıza. Növbəti sualımız 77-ci sual. Əslində, belə deyim, bu sual tipi BB-lərin proqramında olmasa da, keçən imtahanda qarşımıza çıxdığına görə düşündüm ki, sınavımızda da salsaq, bu sual tipinə baxsaq daha yaxşı olar. 77-ci sualda deməli deyir ki, cavab variantlarındakı hissələrin dördünün birləşməsindən verilmiş fiqur alınır. Hansı hissə artıqdır? Deməli, nə edəcəksiniz? Ən alternativ yol burada variantlarla işləməkdir. Yəni, siz variantları birləşdirərək həll eləyəcəksiniz. Məsələn, mən B bəndini tamamlayıram. Axı, burada dairəvi veribdir. B bəndini tamamlasam, görərəm ki, A-nın bu hissəsi B-yə yerləşdirilə bilər. Deməli, bizdə cavab variantı A, B deyil. Daha sonra, Y bəndinə də götürüb C-ni yerləşdirsəm formada, C ilə Y də bir-birlərindən tamamlandı, uyğunlaşdı. Bu dairənin bir yarım kürəsi və digər yarım kürəsi oldu. Fərqli olan D bəndi oldu ki, burada istifadə olunmadı. Növbəti sualımız 78-ci sual fiqur ardıcıllığı ilə bağlıdır. Deməli, fiqur ardıcıllıqlarında necə yanaşmalıyıq? 78-ci suala baxaq. Müxtəlif variantlarda verilibdir bizə. Məsələn, baxın, burada qara düz bucaqlı veribdir. Məsələn, hansısa bir istədiyiniz fiquru götürüb ondan hərəkət eləyə bilərsiniz. Qara düz bucaqlı birincidə dayanıb, sonra üçüncü yerdədir. Ondan sonra beşinci yerdədir. Deməli, sonuncu hissədə bizdə qara düz bucaqlı olmayacaq. Variantlarda qara düz bucaqlı varsa silirəm. Məsələn, C bəndini sildim. Gəlin trapesiyaya baxaq. Trapesiya isə burada ağ veribdir. Sağa hərəkət olunub, burada qara.
Sonra bir addımda sağ hərəkət olunub, ağa çevrilib, bir dənə də hərəkət eləyib də bir addım. Qara, ağ. İndi növbəti etapda sonuncu sual işarəsi olan yerdə düz sağ tərəfdə olacaq və qara rəngdə olmalıdır. Deməli, cavab variantından C bəndini silmişdik. A, B, D və Y-də də hər birində var. Lakin bizdə 78-ci sualda B və Y variantında tərs qoyulub trapesiya. Səhv sildim. Bir dəqiqə gözləyin. Aha, deməli, Y bəndini silirəm. Trapesiyanın istiqaməti yanlış qoyulubdur. B bəndini silirəm. Trapesiyanın istiqaməti yanlış qoyulubdur. Qaldı A ilə D variantı. A ilə D variantı fərqlənir oxların istiqaməti ilə. Ox işarəsi üzü yuxarıdır. Daha sonra keçib üzü aşağı dayanıbdır. Yəni əksinə, tamamilə əksinə durub. Daha sonra bir addım da aşağı düşübdür. Yenə oxun əksinə dayanıbdır. Təzədən yenə irəli gedib, əks formada olubdur. Biraz da irəli gedib, yenə məsələn, baxın, belə deyim də sizə. Elə biz oxun işarəsi sol tərəfədirsə, burada oca əksinə olub da dəyişib, istiqamətin dəyişib oxun işarəsi. İndi bizdə olmalıdır aşağıya doğru yox, yuxarıya doğru oxun istiqaməti. D bəndə getdi, cavab oldu A bəndi. Növbəti sualımız 79-cu sual. Cədvəllərlə bağlı olan test tapşırığıdır. Deməli, burada da K-nı, L-i, M-i tapmağı tələb eləyir. Bu tip test tapşırıqlarında hissə ilə yanaşmalıyıq. Çox rahat bir sual idi. Baxın, gördüyünüz kimi hissələrə bölübdür. 8 hissə var. Birinci bizdə göstərir qaraların sayı. Qara hissələrin sayı. İkinci göstərir ağ hissələrin sayı. Üçüncü isə bunların cəmidir. K oldu 3. Gördüyünüz kimi ağ hissələrin sayı da 5'dir diye. 1, 2, 3, 4, 5'dir diye. 5 yazı var ikincisi. L olur. Ağ hissələrin sayı olduğuna görə 4. M də olur 8. Bütün hissələrin ümumilikdə sayıdır. Belə tamamlasaq 8 dənə hissə var. Cavabımız, yəni oldu, variantı da qeyd eləyək. 3, 4, 8. 3, 4, 8 cavab C bəndi. Keçək növbəti sualımıza. 80-ci test tapşırığı cədvəllərlə bağlı olan bir sualdır, fiqur cədvəlləri. Fiqur cədvəllərində mən sizə tövsiyə etmişdim ki, əsasən sətir üzrə yanaşacaqsınız. Sətir üzrə baxsaq, birinci ilə ikincini üst-üstə qoyur. Hansı hissələr ki, ortaqdır, onları silir. Birinci ilə ikincini üst-üstə qoyur. Hansı hissələr ki, ortaqdır, onları silir. İndi burada gördüyünüz kimi yuxarı silinibdir. Deməli, yuxarıdan ortada xətt olmalıdır. Gördüyünüz kimi X formasında olan xətlər də silinib. Bu formada deməli olmalıdır və aşağıda da xətt olmalıdır bizdə. Ortada olan düz xətt də silindiyinə görə cavab variantı olur A bənd. 81-ci sualda başda göstərim. X fərqlidir, Y veribdir bizə. Hesab əməllərinə aid bir test nümunəsidir. Deməli, nə edirik burada? Baxın, sizə demişdim ki, bölmədə bölən hər zaman qalıqdan böyük olmalıdır. Yəni, burada yazılan 30, Y kvadratından böyük olmalıdır. 30 böyükdür, Y kvadratı bu şərti yerinə yetirməliyəm. Maksimum qiymət soruşduğuna görə, mən Y-ə bacardığım qədər maksimum qiymət verməliyəm. Y əgər 5 olsa, 5-in kvadratı 25 eləyir axı. Amma 6 ola bilməz. 36, çünki 30-dan böyük olmuş olar. Deməli, Y bizdə 5-dir. Y-in əvəzinə 5 yazsam, olacaq X bərabərdir. 30 vurulsun 5, üstə gəlinsin 25. Bu da bizə verir nəticə olaraq 175. Cavab C bəndi. 82-ci sual cədvəllər mövzusuna aiddir. Sətir üzrə hasili 64-dür hər birində. 1 vurulsun, 1 vurulsun, 64. Burada da 2 vurulsun, 4 vurulsun, 8, 64 eləyir. İndi hamısı bu cür davam eləyir. Sonuncuda da 8 vurulsun, 1 vurulsun, neçə 64 eləyir. Tapırıq ki, buradan cavab C bəndidir. 8, 64 edər. Növbəti sualımız 83-cü test tapşırığı. Natural ədəd məsələlərinə aiddir. Deməli, ədədin yarısı ilə 4/4-də birinin cəmi qalan hissəsinin 3/2-sindən 14 vaid artıqdır. Bu ədəd aşağıdakılardan hansıdır? Siz bu
tip test tapşırığı variantla da işləyə bilərsiniz. Əgər riyazi çətinlik çəkirsinizsə, tövsiyə edirəm ki, variantla işləyin. Yox, riyaziyyatda bir probleminiz yoxdursa, kəsrdən aydı qaydada həll eləyə bilərsiniz. Deyir, ədədin yarısı ilə. Bilmir yaxı biz hansı ədəddən danışır. Mən bu ədədi x qəbul edirəm. Ədədin yarısı, buradan yazıram, 2-də 1x. Yarısı ilə 4-də 1-nin cəmi. 2-də 1x üstə gəlsin, 4-də 1x. Qalan hissəsinin 3-də 2-sindən 14 vaid artıqdır. Bərabərdir. Bunu bir dənə hesablayaq qıraqdan. 2 dəvrə üstündən 4-də 1 gələndə ortaq məxrəcimiz bizim 4 olduğuna görə eləyir 4-də 3. Elə bil 4-də 3x elədi bunun cavabı. Qalan hissə deyəndə, yəni 4-dən 3-ünü yazmışam, 4-dən 1-i qalır. Yəni, qalan hissəsinin 3-də 2-si 3-də 2-sindən 14 vaid artıqdır. Üstünə gəlirəm 14-dür. Bu tənliyi həll edirik və nəticəni əldə edirik. Deməli, bunu hesabladıq ki, 4-də 3x eləyir, bərabərdir. Bunu hesablasaq, ixtisar gedir, 6-da 1x üstə gəlsin, 14 qalır. Keçirək bərabərliyin digər tərəfinə. Keçirsək, o zaman olacaq ki, 4-də 3x çıxılsın, 6-da 1x. Ortaq məxrəcimiz bunlarda 12 olduğuna görə bunun hər tərəfini 3-ə vururam, bunun hər tərəfini 2-yə vururam. Onda olur 12-də 9x çıxılsın, 12-də 2x, bərabər də 14-ə. Buradan alıram ki, 12-də 7x bərabər də 14. Yəni, bu da o deməkdir ki, 14-ü 7-yə bölüb 12-yə vuracağım. X də bərabərdir. 14 bölünsün 7, vurulsun 12. 2-ni 12-yə vuranda eləyir 24. Deməli, bizim ədədimiz, yəni X-i tapdıq ki, 24-ə bərabərdir. Bu tənliyi həll eləməkdə çətinlik çəkirsinizsə, yenə deyirəm, təkrarən yerinə ədəd qoyub həll eləyirsiniz. Yəni, variantı götürüb yerinə qoyursunuz, o formada rahat şəkildə həll eləyə bilərsiniz. 84-cü sual saxta pul məsələsidir. Bunun ayrıca video izahı var məndə. Linki bu videonun altında qeyd eləyəcəm. Girib izləyərsiniz. Keçək 85-ci suala. 85-ci suala gəldikdə isə qrafik və faiz. Yəni, diaqram məsələsinə aiddir, faizlə olan bir test tapşırığıdır. Deyir ki, idman yarışında 15 ölkədən bir kişi və bir qadın idmançıdan ibarət cütlüklər iştirak edir. Aşağıdakı diaqramda X oxu qadınların, Y oxu isə kişilərin yaşlarını göstərir. Qeyd eləyim buradan. Y oxu kişilərdir. Ha, özü qeyd eləyibdir. X oxu isə qadınlardır. Deyir ki, cütlüklərin yaş uyğunluqlarını ifadə edən nöqtələr Y bərabərdir X düsturu ilə verilən qrafik boyunca dağılmışdır. Yəni, Y bərabər X düsturu o deməkdir ki, əgər bu düz xəttin üzərində nöqtələr olsa, bu onu göstərəcək ki, bunların yaşları bərabərdir. Yox, düz xəttdən yuxarıda olan nöqtələr onu göstərir ki, Y-in yaşı böyükdür. Düz xəttdən aşağıda olan nöqtələr göstərir ki, X-in yaşı böyükdür. Yəni, məsələn, burada birinci nöqtəyə baxın, bu nöqtə. Bu onu göstərir ki, Y böyükdür, X balacadır. Çünki, məsələn, təqribi qiymət versəm, bu 1 olar, məsəl üçün deyirəm, bu 2 olar nisbət olaraq. Onda başa düşməliyik ki, bayaq dediyim qaydaya əsasən, deməli, düz xəttin yuxarı hissəsində, düz xəttin yuxarı hissəsində yerləşən nöqtələr bizdə kişilərin yaşının böyük olduğunu, aşağı hissəsində yerləşənlər isə kişilərin yaşının qadınlardan kiçik olduğunu göstərir. İndi deyir, cütlüklərin neçə faizindən kişilər qadınlardan yaşca böyükdür. Böyükləri soruşur deyə bu nöqtələri sayacağım. Deməli, saysaq 2, 4, 6 dənə nöqtəmiz var bizim. Ümumilikdə isə 15 nöqtə olduğuna görə, faiz nisbətini soruşduğuna görə 6-nı bölürük, 15-ə vururuq 100-ə. Bu da bizdə eləyir 40 faiz. 615-ə bölürük, eləyir 40. Cavab C bəndi. Keçək 86-cı suala. 86-cı sualımızda isə deməli, kuba aid bir sualdır. Kubun açılış forması verilibdir. Əvvəla gördüyünüz kimi, A bəndində olan düz xətt, B bəndində olan düz xətt və Y bəndində olan düz xəttlər bizim kubun açılışında yoxdur. Ona görə variantlardan A, B, Y silindi. C və D-yə gəldikdə bunların orientasiyasını yoxlamalısınız mütləq şəkildə. Nə idi orientasiya? Orientasiya və yaxud da dönməsi nəticəsində alınan quruluşu onu mütləq şəkildə yoxlamalısınız.
Məsələn, C bəndində X, üstündə A, üz, sağında isə 2 dənə düz xətt veribdir. Gəlin bu 2 dənə düz xətti götürək, aparaq X-in üstünə. Mən bu 2 dənə düz xətti X-in üstünə aparsam, 90 dərəcə sağa döndərmiş oluram və bu nəticədə 2 dənə düz xətt aşmış olur. Gördüyünüz kimi 2 dənə düz xətt X-ə paralel durdu. Amma C bəndində perpendikulyar veribdir. Doğru deyil. Deməli, cavabımız oldu D variantı. D bəndinin gəlin orientasiyasını yoxlaq, sizə tam aydın olsun. X-in aşağısında plus, sağında düz xətt veribdir. Məsələn, bir dənə istiqamət götürürəm. X-dən sağa gedəndə düz xətt, ondan da sağa gedəndə plus gəlir. X-dən sağa gedəndə düz xətt, ondan da sağa gedəndə plus gəlir. Həqiqətən də istiqamət orientasiya ödədir. Cavab D bəndi. Keçək digər sualımıza, 87-ci sual. 87-ci sual fiqur ardıcılıqları ilə bağlı olan test tapşırığıdır. Burada da hissələrlə işləməlisiniz. Məsələn, bir dənə hissə götürüb hərəkət eləyəcəm. Tutalım ki, birinci sətrin sonuncu yerində dayanan dairəyə baxaq. Bu dairə keçib də önə. İndi təxminən götürdüm bunun önə keçməyini. Ola bilər ki, iki addım aşağıda düşə bilərdi. Yəni, düzgün olmasa dəyişəcəm istiqamətimi. Təzədən bir addım da sola keçibdir. İndi burada solda yer olmadığına görə təzədən geridən, arxadan çıxmağa başlayıbdır. İndi fikrimizcə bu gəlib dayanmalıdır orta hissədə. Yəni, bax burada. Yəni, burada olmayan varsa silirəm. Variant Y getdi, B getdi, A getdi. Qaldı C ilə D. Başqa bir hissə götürək. Məsəl üçün bu hissəni götürürəm. Bir addım sağa getdi. Yer yoxdur deyə başdan başladı. Bir addım sağa getdi. İndi ən sağda olmalıdır. Variant baxıram, C-də ən sağda var, D-də yoxdur. Deməli, cavabımız C bəndidir. 88-ci sual. 88-ci suala gəldikdə fərqli variantı 4-dən, 5 variantdan 4-ündə sözlər arasında eyni məntiqə əlaqə var, fərqli variantı tapın deyir. Gəl baxaq, şkaf mebeldir. İnsan məməli növünə aiddir. Oksigen qazdır. İt heyvandı, əsgər general deyil. Yanlış qeyd olunubdur, cavab A bənd. 89-cu suala gəldikdə, hesab əməllərinə aid yenə bir test nümunəsi. Fərqlidir, maraqlıdır. Deyir ki, bütün hərflər bir-birindən fərqli rəqəmlərdir. Birinci rəqəmlərimizi düzək. 1, 2, 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. A-nın qiymətini 3 verib bizə, A-nın əvəzinə hər yerdə 3 yazıram. Bu zaman Ə olur 9. Mən deməli 3-ü istifadə elədim, bir də 9-u istifadə elədim. Sütun üzrə hərflərdən biri gəlib cavab hissəyə düşürdüsə, demişdik ki, yerdə qalan hərflərin cəmi sonu sıfırdan bitən bir ədəddir. 2 dənə hərf olduğuna görə mən bunu 10 qəbul eləyəcəm. Yadımızda qalsın bu. A 3 olduğuna görə burada da A-lara 3 yazdım. Baxın, burada 10 neçə eləyir? 1 yadda qalır axı bunun üzərinə. Onda başa düşürük ki, 9, 1 də yadda 10. İ oldu 0. Burada yenə 1 yadda qaldı. A 3-dür, o zaman B-də 2 olur ki, 1 yadda qalıb 3-ə çevrilir. 2-ni də istifadə elədim, 0-ı da istifadə elədim. Və T kiçikdir N şərtini verib bizə. O zaman cəmi 10 olan T N-dən kiçik. Bizdə ancaq və ancaq ola bilər 4-dən 6 bu yerdə qalan ədədlərlə müqayisə eləsək. Deməli, T 4-dür, N 6-dır. Bunları da istifadə elədim. Yerdə qaldı 1, 5, 7 və 8. A bəndinə baxıram, deyir ki, L cüt, bizə deyir ki, sual, aşağıdakılardan hansının olma ehtimalı daha azdır. Deyir, L cüt rəqəmdir. 1, 5, 7, 8. Həqiqətən də təklər daha çoxdur, cüt azdır. Yəni, cavabımız bu ola bilər. Həqiqətən də el cüt rəqəmdir, yanlışdır da, olma ehtimalı daha azdır. Cavab A bəndidir, digərlərində təhlil eləyək ama B bəndində deyir ki, el N-dən böyükdür. N 6-dır, el 7 ilə 8 olsa böyük olacaq, 1 ilə 5 olsa kiçik olacaq. Bərabərdir, yəni olma ehtimalı az deyil burada, bərabər oldu. B bəndi getdi. C-də deyir ki, L üstə gəl, T 3-ə bölünür. T-nin qiyməti 4-dür. 4-ün üstünə 1 gəlsəm, 3-ə bölünməyəcək. Bir dənə olmadı. 4-ün üstünə 5 gəlsəm, 9, 3-ə bölünəcək. Bir dənə oldu. 7-ün üstünə 4 gəlsəm, 11, 3-ə bölünmədi. 8-ün üstünə 4 gəlsəm, 12, 3-ə bölündü. Bunun da sayı bərabər oldu. C bəndi də getdi. D variantında L Ə-dən kiçikdir. Ə-nin qiyməti 9-dur.
Elin qiymətdə 1, 5, 7, 8 ola bilər. Həqiqətən də el əldən kiçikdir. Bu tam doğrudur. Bizdən isə olma ihtimalı azdır deyirdi. Ona görə D bəndi getdi. Əgər desəydi ki, olma ihtimalı çoxdur, D bəndini seçəcəkdik. Y variantında L T-dən böyükdür. L T-dən böyük T 4-dür. L 5, 7, 8 olsa həqiqətən böyük olur, 1 olsa olmur. Deməli, olma ihtimalı bunun çoxdur yenə də az deyil. Cavab Y bəndə getdi. Deməli, 89-da cavabımız oldu A variantı. 90-cı sual Hitori. Hitori'nin qaydalarını sadalamayacağım təkrarən. Video özü kanalımda var. Girib izləyə bilərsiniz. Deməli, birinci nə edirdik biz burada? İki dənə eyni hərfin və yaxud da rəqəmin ortasındakı rəqəmi dairəyə almaqla başlayırdıq. Altıların ortasında iki var. Başlayıram. Kim dairəyə aldım? Harada varsa dairəyə alacağım. Məsələn, burada 6 görürəm, dairəyə aldım. Daha sonra burada 5 gördüm, dairəyə alıram. Burada 2 gördüm, dairəyə alıram. Daha sonra bir dənə diqqətlə baxaq sətir-sətir. İkinci sətirdə yoxdur. Burada bir, üçüncü sətirdə bir gördüm. Dördüncü sətirdə bir gördüm. Sonra burada 4 gördüm. Axırıncı da yoxdur. Sütun nəzər yetirsək, burada bir var. Ola bilər ki, hansısa nəzərimdən qaçsın. Deməli, kim dairəyə almışamsa, bunun sətrində sütunda olmamalıdır. Altını dairəyə almışamsa, sətrində sütunda olmamalıdır. Varsa silirəm. Və nəyə silmişəmsə, ətrafı dairə olmalıdır. Unutmayın bunu. Dairəyə aldım həmin. Daha sonra, biri dairəyə almışamsa, sətrində sütunda olmamalıdır. Bu biri silirəm. Ətrafını dairəyə alıram. Bu bir dairədirsə, bu bir silinir. Ətrafı dairə olur. Üç dairədirsə, bu üç silinir. Daha sonra blok olmasın deyə, bu blok nə idi? Belə olsa blok olardı. Blok olmasın deyə 3, buradakı verilən 5-i dairəyə alacağım. Bu 5 dairədirsə bu 5 silinir. Bu 5 dairədirsə bu 5 silinir və ətrafı dairə olur. Bunları da dairəyə aldım. Baxaq görək başqa var mı bizdə? Blok olmasın deyə bu 6-nı dairəyə alıram. Bu 6 dairədirsə bu 6 silinir. Bu ikini mən əgər silsəm, baxın, belə bir blok olacaq. Ayrılacaq. Xanalar ayrılmamalıdır. Ona görə bu ikini dairəyə alıram. Bu iki dairədirsə bu iki silinir, ətrafı dairə olur. Altı dairədirsə bu altı silinir, ətrafı dairə olur. Beşi dairəyə alıram blok olmasın diye. Bu beş silindi, ətrafı dairə oldu. Üçdən də sətirdə sütunda yoxdur. Həm də blok olmasın diye dairəyə aldıq. Tamamladıq hitorimizi. Bizdən soruşur ki, yuxarıdan ikinci sətirdə qaralanmış xanalardakı ədədlərin cəmini tapın. İkinci sətir qaralanmış bir dənə 2-dir. Cavab olur B bəndi. 91-ci suala gəldikdə, 91-ci sualımız ardıcıllıq mövzusuna aiddir. 13, 17, 19, 23, 29, 31 sadə ədədlərdir. Sadə ədəd özünə və yalnız 1-ə bölünən ədədlər idi. 31-dən sonra gələn sadə ədədimiz 37-dir. 92-ci suala gəldikdə isə figur ədəd əlaqələrinə aiddir, rebuslar mövzusuna. Nə idi burada? Kənardakı ədədləri toplayıbdır hamısında. Toplasaq eləyəcək neçə bir dənə toplayaq? 18, 28. Bir də ən ortada olan ədədləri toplayır. 5, 8, 3, 1. Bu da bizə verdi 9, 5, 14. 3 də gəlsə 17. 28-dən 17 çıxırıb qalır 11. Baxın, ən içərdə olan ədədlərin cəmi elədi 11. 9, 10, 11. Deməli, ortadakı ədədləri toplayır, verir bizə kənardakıların cəmini. X-i tapaq o zaman. Başlayaq. 15, 19, 7 və 1-i toplasam. 8, üstünə 19 gəlsək, 27. 27-nin üstünə 15 gəlsək, 30. 27-nin üstünə 15 gəlsək, elədi neçə? 2, 1 yadda, 42. Kənar topladıq, elədi 42. Ən içərdəki ədədləri topluyuram. 2, ortadakı daha doğrusu. 8, 5, 6, 11, 10, 21. 42-dən çıxdım 21-i, bizə nəticə verdi 21. Deməli, ortadakı ədədlərin cəmi 21 olmalıdır. 3, 7, 10, üstünə 7 gəlsəm 17, 17 üstünə 4 gəlsəm 21 eləyir. Cavab D bəndi. Keçək 93-cü suala. Deməli, 93-cü sualda isə yenə figur ədəd əlaqələri ilə bağlı olan test tapşırığıdır.
müxtəlifdirsə, fiqurun tərəflərindən və yaxud da müxtəlif əməllərdən istifadə olunur. Yəni, üç bucaq ayrı, dairə ayrı, romb ayrı. Burada nə edib? Üç bucağın içərisində olan ədədləri bir-birinə vurub. Altı. Bunları vurubdur. Dairənin içərisində olan ədədləri toplayıb. Bu elədi 8. Rombun içində olan ədədləri isə bir-birinə bölüb. Bu da elədi 8. Sonra 6-nı, 8-i və 8-i topluyuruq. Bizə nəticə verir 22. Ən aşağıya tətbiq eləsəm, üçbucağın içindəki ədədləri bir-birinə vursam, 36. Dairənin içindəki ədədləri toplasam, 10. Bunları bir-birinə bölsəm, 2. 36 üstə gəlsin 10, üstə gəlsin 2. Bizə verir nəticə 48. Cavab C bəndi. Bu isə neçənci sual idi? 93-cü sual. Keçək 94-cü suala. Cədvəllərlə bağlı test nümunəsidir. Deməli, necə həll eləyəcəyik? Əvvəla cədvəlin çıxarılışını yazaq qıraqdan. Verib bizə A üstə gəlinsin B bərabərdir 2C plus 1. A üstə gəlinsin C bərabərdir B plus 24. C plus B bərabərdir 3A çıxılsın 14. Ne edirdik? Əvvəla nömrələyirdik birinci, ikinci və üçüncü kimi. Nömrələyəndən sonra ən sadə sətri qəbul edib əvəz edirik oradan. B bərabərdir. A üstə gəlsin C, çıxılsın 24. Daha sonra bunu 1-də və 3-də aparıb yerinə yerləşdiririk. B-nin əvəzinə. Onda olur ki, A üstə gəlsin. A üstə gəlsin C, çıxılsın 24. Bərabərdir. 2C plus 1. 3-də yerinə qoysam. C üstə gəlsin. A üstə gəlsin C, çıxılsın 24. Bərabərdir. 3A çıxılsın 14. Gördüyünüz kimi tənliyimizin dərəcəsini aşağı saldıq. 3 hərfliydi, oldu 2 hərfli. Sadələşdirsək, hərflərin hamısını sol tərəfə keçirtsək, alacaq ki, buradan yazıram. 2A çıxılsın C bərabərdir 25-ə. Mənfi 2A üstə gəlsin 2C bərabərdir 10-a. Mənfi 24-ü keçirdim 14-ün yanına. Tərəf-tərəfə toplasaq bunları 2A-lar gedər. C bərabərdir olar 35. Əgər C 35-dirsə aparıb yuxarıda yerinə qoysam, 2A bərabərdir 60 olar, A bərabərdir 30 olar. Bizdən soruşur B-nin qiymətini. B-nin qiyməti B bərabərdir A üstə gələcək çıx 24 olduğuna görə 30 üstə gəlinsin 35, çıxılsın 24. Bu da bizə verir nəticə olaraq 65-dən çıxsaq 24-ü eləyəcək 41. Cavab Y bəndi. Daha sonra davam eləyək. Növbəti sualımız 95-ci sual. Mətnlə bağlı bir sualdır 95-ci sual. Deyir ki, bu mətnin mövzusu aşağıdakılardan hansıdır? Heç şübhəniz olmasın ki, tanınmış rəssam Leonardo da Vinci indi yaşasaydı, mücərrəd rəsm əsərləri yaradardı. 20-ci əsrin sənətkarı Aragon İntibah dövründə yaşamış olsaydı, bir intibah sənətkarı kimi oxuyacaq, düşünəcək və yaradacaqdı. İndi demək istəyir ki, bu mətnin mövzusu aşağıdakılardan hansıdır? A bəndində. Hər sənətkarın öz dövrünə təsiri olmuşdur. Bizə yəni ümumi məlumat verir, mətnin məzmununu ifadə eləmir A variantında. Ona görə A bəndi getdi. B bəndində sənətkarlar dəyişikliyə həmişə açıqdır. Bizə sənətkarların dəyişikliyə açıq olub olmamasından danışmır. Sadəcə deyir ki, yaşasaydı oxuyacaq, düşünəcək və yaradacaqdı. B bəndə getdi. Sənətkarlar özlərini aşmaq məcburiyyətindədir, uyğun deyil. Keçək digər variantlarımıza baxaq. Yaşadığı dövrün xüsusiyyətləri sənətkarları istiqamətləndirir və Y variantında əsas sənətkar hər dövrə uyğunluq göstərir. Deməli burada baxın, deyir ki, indi yaşasaydı mücərrəd rəsm əsərləri yaradardı. 20-ci əsrin sənətkarı Aragon intibah dövründə yaşamış olsaydı, bir intibah sənətkarı kimi oxuyacaq, yəni
Buradan başa düşürük ki, hansı dövrdə yaşayırsa ona uyğun olaraq, yəni istiqamətlənir. Yəni variantımız cavab olaraq olacaq D bəndi. Yaşadığı dövrün xüsusiyyətləri sənətkarı istiqamətləndirir. Keçək 96-cı suala. Cədvəllərlə bağlı olan test tapşırığıdır. 96-cı sualda A'nın A'nı toplayıbdır. Yəni 2A bərabərdir A kvadratıdır. Biz buradan ixtisar aparsaq alarıq ki, 2 bərabər alarıq ixtisar aparıram. 2 bərabərdir A'ya. Yəni A'nın 2 olduğunu tapdıq. C ilə C'ni toplayıb 2C bərabərdir B kvadratıdır. Bunu saxlayıram hələ ki. Vurma hissəsinə keçəndə A kvadratı bərabərdir A kvadratı verib bizə. Heç nə nəticə əldə eləmirəm. B kvadratı bərabərdir 16. Buradan alıram ki, B bərabərdir 4'dür. Aparıb yerinə qoysam, 2C bərabərdir 16'ya, C bərabərdir 8 olur. Aldım ki, A 2'dir, C 8'dir, B isə 4'ə bərabərdir. 16'nı 4'ə bölsək, cavab olacaq 4, 96 C bənd. Növbəti sualımız ardıcıllıqla bağlı bir test tapşırığıdır. Dörtlü ardıcıllıqlar. Dörtlü ardıcıllıqlarda ya 1 ilə 2 arasında sətir üzrə əlaqə olur, ya da sütun üzrə əlaqə olur ki, 3 ilə 4-ə də bunu tətbiq edirik. İndi gəlin baxaq nə edib burada. Deməli, 54-ü bölüb 6-ya alıb 9. 60-ı bölüb 5-ə alıb 12. 96-nı bölüb 4-ə 24. Bölüb 3-ə, bölüb 2-yə. İndi eyni qayda ilə burada olmalıdır. Böl 6. 66-nı 6-ya böləndə 11 ilə başlayır. 11 ilə başlayan birinə A bəndidir. Digərlərini də yoxlasanız görəcəksiniz ki, həqiqətən də öz əksini A variantında tapmışdır. 98-ci suala baxaq. 98-ci suala gəldikdə. Aşkar operatorlara aid test nümunəsidir. İşarənin sol tərəfini sol tərəfinə bərabərləşdirirəm. 15 plus 3A bərabər olur 45-ə. Sağını da sağa bərabərləşdirsəm 30 çıxılsın 2B bərabərdir 14. Buradan A'nı B'ni müəyyənləşdirək. 3A bərabərdir 30'dursa A alıram 15, daha doğrusu 10'dur. 2B bərabərdir 16'dursa B'ni de alıram 8'dir. Bu qiymətləri götürüb qarşısındakı düsturda yerinə qoysaq, 4 vurulsun 10, üstə gəlsin 5 vurulsun 8. 40'ın üstüne gəlirəm 40. Bizə nəticə verir 80. Cavab A bənd. Keçək 99-cu suala. Xarab saat sualı. 19-10 olan 2-3 dəqiqə keçdikdən sonra dəqiqə əqrəbi 9 dəqiqə ərzində dayanır və sonra yenidən öz sürəti ilə hərəkətə davam edir. Bundan sonra saat və dəqiqə əqrəbi ilk dəfə düzgün saat neçəni göstərdikdə üst üstə düşər. Xarab saatin bir neçə üsulunu deyəcəm sizə. Deməli, düsturumuz var idi bizim. 12x çıxılsın fasilə bərabərdir. X plus məsafə. Deməli, düstura uyğun olaraq bizdə 2-3 dəqiqə səsi nəzərə alınmırdı. 19-10 dedikdə məsafəni hesablayırdıq. 7 vurulsun 5, 35. Geri qalma müddəti, dayanma müddətini də fasiləyə yazırdıq. İndi dayanma müddətini bizə fasiləni veribdir 9. Ona görə yazacağım. 12x çıxılsın 9 bərabərdir. X plus 19.07, 7'nin 5'e vuru 35. Buradan alıram ki 11x bərabərdir 44'e. X bərabərdir 4'e. Aparıb sağ tərəfdəki düsturda yerinə qoysam, fərqi yoxdur əslində, amma sağ rahat olduğuna görə sağda qoyub. Eləcə 39. 39. Bu onun göstəricisidir ki, 19.00'dan 39 dəqiqə keçəndən sonra xarab saatda saatin əqrəbləri üst üstə olur. Lakin məndən düzgün saata soruşduğuna görə 19.39'un da üzərinə gələcəm geri qalma müddətini. Bu da eləyəcək 19.48. Cavab C bəndi. Əlavə qısa yol olaraq deyim ki sizə, dayanma müddətini, bax bu hissəni, götürüb vurursunuz 12'ye. Bu elədi 108. Sonra bundan çıxırsız 60'ın misillərini. Yəni 108 60'a yaxındırsa 60 çıxırsız. Və yaxud da nə bilim 168 olsaydı 120 çıxardım. 60'ın misilləri dedikdə bunu nəzərdə tuturam. Bu elədi 48. Onu göstərir ki, sonu 48 ilə bitən variantda hansıdır? Yenə də C. Bu isə alternativ qısa bir yolu idi.
100-cü suala gəldikdə isə 100-cü sualımız deformasiyaya aiddir. Deformasiya test tapşırıqlarında çıxan xətlərin sayından istifadə edirdik. 4 xətt çıxıbdı, 3 xətt çıxıbdı buradan, 3 buradan, 5 buradan, 2 və 1. Bunları gəlirəm sağ tərəfdə yerləşdirirəm. 1, 5, 2, 3, 4 və 3. Bir xətt çıxan bizdə Y hərfi olduğuna görə bura Y-ni yazdım. 5 xətt çıxan M-dir deyə bura M-i yazdım. 2 xətt çıxan da L-dir deyə L-i də qeyd elədik. Və 4 xətt çıxan G hərfidir, G-ni yazırıq. Amma K ilə F-i müəyyən eləyə bilməyəcək. Variantlara baxıram. Deməli, variantla işləməliyəm. Birincisi G olacaq, digər isə ya F olmalıdır, ya da K olmalıdır. Bir də baxıram ki, K yoxdur, bir dənə F-də cavab olduğuna görə B bənd.